Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin'in ənənəvi yeni il təbriki ilk dəfə olaraq Kreml fonu qarşısından lentə alınmayıb. Oxu24.com milli aza istinadən bildirir ki, çıxış sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Belə ki, Putin hərbiçilərin qarşısında dayanaraq ölkə əhalisini 2023-cü ilin gəlişi münasibəti ilə təbrik edib. Lakin ən maraqlı məqam Putin'in arxasında duranlardır. Onların hərbiçi olmadıkları bəlli olub. Belə ki, elə həmin bu adamlar 2017-ci ilin sentyabrında Vladimir Putin Dmitri Medvedevlə birlikdə Novgorod vilayətindəki İlmin gölünə balıq tutmağa gedəndə fon rolunu oynamışdılar. Daha sonra Novgorod'dakı Sviato Yurievski monastırındakı ibadət zamanı da eyni adamlar kütlə rolunda idilər. O, bir çox görüşlərdə və müraciətlərdə fon rolunu oynamış insanlar arasında olub.